Ukraynada şiddətli toquşmaların getdiyi bir vaxtda 13 Ukraynalı hərbiçinin Qara dənizdəki İlan adasında Rusiya ordusuna qarşı qəhrəmanlığı diqqət çəkib. Mətbuat.az BBC-yə istinadən xəbər verir ki, Rusiyanın hərbi gəmisi adaya yaxınlaşaraq Ukraynalı hərbiçiləri təslim olmağa çağırır. Bu Rusiyanın hərbi gəmisidir. Lazımsız tələfatı əngəlləmək üçün bütün silahları təslim edib təslim olmağınızı təklif edirik. Əks halda atəş açılacaq. Anlaşıldı deyə ruslar anons ediblər. Lakin Ukraynalı hərbiçilər rus gəmisi buradan radd dol deyə cavab verib. Ardınca rusların atəş açması nəticəsində əskərlərin hamısı əlaçı olub. Ukraynalı hərbiçilər həmin anları sosial mediada canlı yayımlayıb. Prezident Vladimir Zelenski hərbiçilərin cəsarətlərini təqdir edərək onları müharibə qəhrəmanları olduğunu elan edib.